Sabahın xeyir Azərbaycan, sabahınız xeyir olsun əziz dostlar. Düşünürüm ki, bir insanın uğurlu olmasının səbəblərindən, yəni ki, çox amillər aslıdır. Onlardan biri də onun böyüdüyü mühitdir, ailəsidir, genetik faktorudur. Və əgər sənin ailəndə çoxlu istedadlı insanlar varsa, hər tərəfdən istedadlı insanlarla əhatələnmişsənsə, demək ki, sənin də özünün də uğurlu olmağa, istedadını ən yüksək səviyyədə çatdırmağa şansın da böyük olacaq. Əziz dostlar, biz bugün sizi çox gözəl, istedadlı bir xanımla tanış eləyəcəyik, hansı ki 5 yaşından etibarən aktrisa kimi canlı şəkildə səhnədə özünü göstərir, öz aktorluğunu göstərib və tamaşaçıların böyük sevgisini qazana bilir və bugünə kimidir o, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının uğurlu aktrisasıdır və bugün efirimizin qonağı aktrisa, eyni zamanda da gənclər üzrə prezident mükafatçısı Xədicə Novruzovadır. Xədicə xanım, xoş gəlmişsiniz. Necəsiniz? Sizi salamlayıram. Biz çox şadıq sizi görməyə studiyamızda. Dəvətiniz üçün təşəkkür edirəm. Sağ olun. Xədicə xanım, həmkarım da belə bir əhatəli təqdimat etdi. Bilir ki, mənsub olduğunuz nəsil çox uzun illərdir ki, Azərbaycan mədəniyyətinə xidmət göstərir. Siz də ailə ənənələrinizi bugün maşallah çox uğurla davam etdirirsiniz. Amma maraqlıdır ki, indi bəllidir, siz sənət dolu bir ortamda dünyaya gəlmişsiniz. Belə bir nəsildə, mühitdə doğulmağın nə kimi üstünlükləri və həmçinin çətinlikləri var? Avantajlar bəllidir. Siz bir sənət mühitində dünyaya gəlirsiniz, amma bununla yanaşı məsuliyyətlər, çətinliklər həm də nələrdir? Məsuliyyət odur ki, sən ilk növbədə ailən incəsənətdə olur və bu iki qat bir məsuliyyət olur və sən çalışmalısan ki, öz üzərində daha çox işləyəsən, hamı sənə daha çox diqqət eləyir və belə çətin olur biraz. Mənə maraqlı olardı ki, biz az əvvəldə tamaşaçılarımıza sizi tanıdanda, tanış eləyəndə dedik ki, siz hər tərəfdən istedadlı insanlarla əhatələnmişsiniz. Mən istəyərdim həmin o ailənizin, mənsub olduğunuz ailənin istedadlı üzvlərini bir də sizin dilinizdən tanıyaq. Bu sənətə gəlməyim əlbəttə ki, təsadüf deyil, yəni köklər öz sözünü deyir. Mənim babam Məhəmməd Kəmal Kazımov, rejissor, aktor, 61 ilini incəsənətə həsr eləyib. Anam 18 il Akademik Milli Dram Teatrında işləyirdi və mən uşaqlıqdan teatra gedib gəlirdim, tamaşalara baxırdım, bütün repertuardakı tamaşalara baxırdım. Və belə oldu ki, orada bir tamaşa var idi, Elçinin Mənim Ərim Dəli əsəri Azərpaşa Neymətovun quruluşunda. Həmişə o tamaşaya baxırdım, orada qonşu qız obrazı vardı, orada oynamaq istəyirdim. Və belə alındı ki, həmişə anama deyirdim ki, mən orada oynamaq istəyirəm, arzulayıram, səhnəyə çıxmaq istəyirəm. Nə ilə cəlb eləmişdi ki, bu qonşu qız siz bu qədər? 5 yaşında olan uşağın bu məhəbbəti nədən idi? Bilməm, qəribə bir hisslər olurdu ki, səhnəyə çıxmaq istəyirdim. Və belə alındı ki, anam mənə deyirdi ki, ürəkdən arzula hər şey yerinə yetəcək. Bir gün elə oldu ki, Azərbaşa Nemətovla anam söhbət edirdilər. Azər müəllim dedi ki, qız səhnəyə çıxmağa utanır. Deməli, düz 23 il bundan öncə, 2000-ci ildə cərəyan eləyirdi bu hadisələr. Və belə Azər müəllimlə anam söhbət eləyəndə qız utanırdı səhnəyə çıxmağa. Digər aktrisinin söhbət gedir. Artıq o böyümüşdü, deyirdi, qız tapmaq lazımdır. Çox sağ olsun, nə yaxşı ki, utanım. Birdən mən qayıdıb dedim ki, Azər müəllim, olar mən oynayayım. Azər müəllim dönür, baxır ki, balaca və 5 yaşında qız dayanıb, ki, sən oynaya bilərsən. Başladım tez tamaşanın sözlərini deməyə. Azər müəllim mənə qayıt dedi ki, bu qız lap hazırdı ki. Əzbərləmişdim. Və belə ilk dəfə 5 yaşında səhnəyə çıxdım. Var o şəkillər bu şəkillərin arasında? Bəli, tamaşadan. Bəli, tamaşadan var. Dostlar, tapsaq sırf o, burada da yaşınız azdır, amma... Hələ həmən tamaşadandı. Görün, nə böyük hərfələrimizlə görürük, nə böyük bir ruhlar şad olsun, böyük bir şey. Bu tamaşa məşqləridir, yoxsa artıq tamaşanın özüdür? Yox, artıq tamaşa özüdür. Biz qeyd elədik ki, Xədicə xanım, siz artıq 23 ildir ki, teatrda işləyirsiniz. Düzdürmü? 23 il. Mən əminəm ki, biz adicə 3 ildir, 2 il yarımdır birlikdə işləyirik. 2 ildir hətta demək olar ki, o qədər maraqlı hadisələr baş verir ki, 23 il ərzində mən təsəvvür edirəm ki, hansı maraqlı hadisələrlə siz rastlaşmasınız? Bir-ikisini bizimlə bölüşə bilərsinizmi? Danışım birini. Yadımdadır ki, elə bu tamaşada bir gün səhnəyə çıxdım. Deyirəm ki, bəs atam deyir ki, elə bu sözü deyən kimi Siyavuş Aslan mənim sözümü kəsir və mənə deyir ki, ay qız, atan kimdir?
Olmamalıydı belə. Yox, bu improvizasiyadır. Məni yoxlamaq istəyirlər. Məni yoxlamaq istəyirlər. Canlı səhnədə, tamaşaçının qarşısında. Və elə oldu ki, pauza, aktorlar hamısı mənə baxır, tamaşaçılar baxır. Mən bir ton səsimi yuxarıdan götürürüm və deyirəm, atam deyir ki, Siyavuş müəllim yenə sözümü kəsir, deyir ki, ay qız, sən nənəm, atan kimdir? Bu an mən ayağımı yerə çırpıram, deyirəm, atam sahib, imkan ver sözünü deyim də. Halbuki sahib həqiqətən atasıdır. Bəli, və davam edirəm sözümü deməyə, atam deyir ki, sizdə xoreyduzu var ya yox və bu mənim ilk improvizasiyam olur səhnədə. Amma çox qəşən çıxmışsınız vəziyyətdən həqiqətən də. Yeri gəlmişkən qeyd elə ki, sahib atası bizim qonağımızdan, aktrisamızdan, sahib Novruzovda tanımış pedagoglardan da, o da uzun illər ki, Azərbaycan Dövlət Mədəniyyət və İnciniyyət Universitetində dərs deyir. Artıq 30 ildən çoxdur. Hətta mənim özümə də dərs deyib. Elə mi? Bəli. Bax, yeri gəlmişkən sizin müəllimlərinizə gələk. Bilirik ki, çox yaxşı sənət müəllimləriniz olub. Təbii ki, siz elə bir mühitdə böyümüşsünüz ki, onsuz da o sizi əhatə edən insanlar sizin bir növ həyat müəllimləriniz, ilk sənət müəllimləriniz olublar. Amma ondan sonra sözü gedən universitetdə də çox yaxşı müəllimlər düşüb şansınıza. Onlardan nə öyrəndiniz, onlardan nə götürdünüz bu illər ərzində? Mənim aktor sənəti üzrə müəllimim Sona xanım Mikayılova olub, magistrda Məhəmməd Səfa müəllim, Ayan Mirqasimova, Nadir Hüseynov və bu müəllimlərdən mən çox şey öyrəndim. Yəni, universitetə qəbul olanda aktor sənətinin məhz dərinliklərini öyrəndim onların sayəsində. İndi də onlara çox sağ edirəm. Amma mən bir şey də demək istəyirəm ki, mən çox şanslıyam, bir balaca şanslıyam onda ki, mənim universitetə qəbul olana qədər mənim müəllimlərim gözəl karifeylər olub. Siyavuş Aslan, Telman Adgözəlov, Yaşar Nuri, Frəngiz Mütəllimova, yəni Nurəttin Mehdixanlı, Ramiz Novruz. Mən bu aktorlarla çiyin-çiyinə artıq 23 il işləmişəm. Yəni onların sayəsində mən onlardan çox şey öyrənmişəm. Çox şanslıyam mən düşünürəm. Nə gözəl və nə gözəl ki, siz buna bax belə yanaşırsınız, bu aspektdən də baxırsınız. Ümumiyyətlə, Xədicə xanım, sizin danışdığınız hadisə, sizin uğur hekayəniz bir çox gəncə nümunədir və mən deyərdim ki, hətta elə bizi bəlkə də hal-hazırda gənclər izləyir ki, baxırlar, deyirlər ki, ah, nə gözəl qızdır, belə uğurludur, belə istedadıdır, biz də istəyərdik ki, belə olsun. Nə məsləhət görə bilərsiniz gənclərə? Kim ki, bax, bu yolu arzu eləyir? Məsləhət deyəndə ki, məsləhət yox, amma çox istərdim ki, əgər gənclər məhz bu sənəti seçirlərsə, onlar bu sənəti sevib gəlsinlər. Çünki əgər sən bu sənəti sevmirsənsə, səhnə səni heç vaxt sevməyəcək. Yəni, mən düşünürəm ki, insan öz işlədiyi işdə xoşbəxt olmalıdır. Bu, vacib bir faktordur. Ona görə sənəti sevib gəlmək lazımdır. Teatr sənəti bugün belə başa düşürük ki, gözlərinizdən də görürük ki, həyatınızın böyük bir hissəsinə çevrilib. Amma kino sənəti necə çəkmir? Onun nəzərə alsaq ki, məşhurluğu, şöhrəti əlbəttə ki, müqayisədə daha yüksəkdir. Yox, yəni uşaq vaxtı ikən kinolara da çəkilirdim, reklamlara da çəkilirdim. Sonra bir müddət dayandırdım, daha çox fokuslandım teatra. Sonradan yenə başladım seriallara çəkilməyə. Teatr, bilirsiniz necədir? Mən teatrı çox sevirəm. Çünki o birbaşa canlı ünsiyyətdir tamaşaçı ilə. Sən deyə bilməzsən, alınmadı bir də, alınmadı bir də. Elə bir şey olmur. Çünki sən həmən an o hissləri tamaşaçıya çatdırmalısın. Və sən tamaşaçını alada bilməzsən. Sən alatsın, elə bir özünü aladırsan. Xədicə, bəyək belə bir şey dediniz ki, sizin babanız da aktoruydu. Məhəmməd Kəmal Kazımov. Bəli, bəli. Və mənə maraqlıdır ki, o sizin oyununuzu səhnədə izləmişdi mi? Yox. Qismət olmamışdı. Qismət olmadı. Amma çox təsadüfə baxın ki, yəni, mən teatra 5 yaşında gəlmişdim. Babam isə Akademik Milli Dram Teatrına 14 yaşında gəlmişdi. Mən elə bir onun bu yolunu davam elətdirdim. Biz hal-hazırda görüntüləri də izləyirik. Onun çəkildiyi, bəli. Yol əhvalatı filmindən olan görüntüləri. Filmlərdən bir fragment də təqdim edirik tamaşaçılara. Həmid Ömər və Ənən Siyavuş Aslanın bilgi. Elə şey olar. Görürsən, qızım, bu nəyini? Özümdən Novruzovun xəstəliyə. Nə danışırsın? Mənə belə lazımdır. Elə şey olar. Nişanlı Sifərin gələcək qız 3-4 gün sənin yanında qalmalıdır. Başa düşdün. Çox güzəl, çox güzəl.
Bir sualımıza qayıtsaq və bağlılıq yaratsaq, o sənətkarlar ailəsində doğulmaq fürsət olduğu qədər, həm də dediyiniz kimi məsuliyyətdir və bu mənada öz ailə ənənələrinizi layiqincə davam etdirmək üçün, o məsuliyyəti də bundan sonra hiss edərək davam etmək üçün nə edirsiniz bugün və yaxud da nə etməyi planlayırsınız? Planlarım odur ki, daha rəngarəng obrazlar canlandırmaq. Yəni, bəzən aktorlar deyirlər ki, məhz mən hansısa bir obrazı oynamaq istəyirəm. Məndə elə bir şey yoxdur. Mən xarakterli obrazları sevirəm və istəyirəm ki, gələcəkdə daha gözəl obrazlar, daha maraqlı, xarakterli, rəngarəng obrazlar canlandırıram. Hazırda hansı məsələn tamaşada oynayırsınız var? Müxtəlif tamaşalarda oynayıram. Yəni, repertuarın bəlkə də yarısında, varam. Sizi dəvət edirəm tamaşalarıma, mütləq. Çox sağ ol. Məsələn, bir ikisini misal çəkə bilərsiniz də, sizin içinizə, xarakterinizə daha rahat olan... Xarakterin obrazı, yəni ki, misal üçün... İndi bu günlərdə o Cəlil Məhməd Quluzadənin Öllər əsəri. Bunu mən şəxsən izləmişəm. Çox maraqlı və çox gözəl arjinal alınıb. Və çox maraqlısı odur ki, orada mən həm Nazlı obrazını oynayıram, İskəndərin bacısını, həm də ki, çarşablı qızı oynayıram. Nə sözüm var, heç nə yoxdur. Sadəcə çarşablı qız və ancaq gözlər. Amma o gözlər bəsdir o səhnəyə. Və sizə inandırım ki, mən daha çox o çarşablı qızla yadda qalıram. Doğrudan. İnşallah tamaşamız olacaq, sizi dəvət eləyəcəm mütləq. Gəlin, izləyin. Yəni, bizi necə, o xarakterli obrazdır və mən onu maksimum çalışıram, onu rəngarəng oynayayım. Proqramdadır da, yəni bugünlərdə. Bəli, bəli. Bizim repertuarda var və... Sizi dəvət edəcəm. Çox sağ olun. Bizə çox xoş oldu sizi səhər efirimizdə görməyə. Təşəkkür edirəm. Pozitiv, istedadlı, gözəl bir gənc aktrisasız. Yolunuz, gələcəyiniz çox uğurlu olsun. Çox sağ olun. Hər zaman sizinlə fəxr edək. Çox sağ olun. Sizə təşəkkür edirəm. Əziz dostlar. Təşəkkür edirik. Bəli, və bugün efirimizin qonağı, istedadlı, gözəl, gənc aktrisamız, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktrisası, eyni zamanda da gənclər üçün prezident mükafatçısı Xədicə Novruzlu.